Salam, xoş gördük. Düz xətlərə aid 5-ci məsələyə baxırıq. Paraleloqramın iki qonşu təpə nöqtəsi və diaqonallarının kəsişmə nöqtəsi verilib. Tərəflərin tənliyi bizdən soruşur. Görünür ki, burada AB tərəfinin tənliyi yazmaq sadədir. Çünki iki nöqtəsi məlumdur. A və B. İki nöqtədən keçən düz xəttin tənliyi vasitəsilə AB tərəfinin tənliyi yazmaq mümkündür. AB tərəfinin tənliyi belə olacaq. X çıxılsın. X1 burada 1. X2 ise 3 olsun. 3 çıxılsın 1. Bərabərdir. Y çıxılsın. Y1 mənfi 2. İşarəsi müsbət olacaq. 2 çıxılsın mənfi 2. 2 üstəgəl 2. X çıxılsın 1 bölünsün 2. Bərabərdir. Y üstəgəl 2 bölünsün 4. Y üstəgəl 2 bərabərdir. 2x çıxılsın 2. Y bərabərdir. 2x çıxılsın 4. AB tərəfinin tənliyi bu şəkildə olacaq. Bizə maraqlı olan BC, CD və AD tərəflərinin tənliyidir. Çünki C və D nöqtələri naməlumdur. Əvvəlcə C və D nöqtələrini tapmalıyıq. C nöqtəsinin koordinatları A1, B1, D nöqtəsinin koordinatları A2, B2 olsun. Bilirik ki, paraleloqramın diaqonalları kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. Yəni, AM məsafəsi MC məsafəsinə bərabərdir və BM məsafəsi MD məsafəsinə bərabərdir. Biz AC parçasına baxsaq, M nöqtəsi AC parçasının orta nöqtəsi olacaq. Odur ki, biz A və C nöqtələrinin uyğun koordinatlarını toplayıb yarıya bölsək, M nöqtəsinin koordinatlarını alarıq. 1 üstəgəl A1 bölünsün 2 bərabərdir 1. A nöqtəsinin apsisi üzərinə gəlməsin C nöqtəsinin apsisi. Yarıya bölsək M nöqtəsinin apsisini alarıq. Buradan A1'i tapsaq, A1 üstəgəl 1 bərabərdir 2'yə. A1 bərabərdir 1. Eyni qaydada B1'i tapaq. Mənfi 2 üstəgəl B1 bölünsün 2 bərabərdir 1'ə. A nöqtəsinin ordinatı üzərinə gəl. C nöqtəsinin ordinatı yarıya bölsək M nöqtəsinin ordinatını alarıq. B1 çıx 2 bərabərdir 2'yə. B1 bərabərdir 4. C nöqtəsinin koordinatlarını tapdıq. C nöqtəsinin koordinatları 1 və 4. Eyni qaydada D nöqtəsinin koordinatlarını tapaq. İndi isə baxaq BD parçasına. BD parçasına. M nöqtəsi BD parçasının orta nöqtəsi olacaq. B və D nöqtələrinin uyğun koordinatlarını toplayıb yarıya bölsək, M nöqtəsinin koordinatlarını alarıq. 3 üstəgəl A2 bölünsün 2 bərabərdir 1. A2 üstəgəl 3 bərabərdir 2'yə. A2 bərabərdir mənfi 1. Üstəgəl B2 bölünsün 2 bərabərdir 1. B2 üstəgəl 2 bərabərdir 2'yə. B2 bərabərdir 0. D nöqtəsinin koordinatlarını da tapdıq. Mənfi 1, 0. C nöqtəsi var, D nöqtəsi var. Biz hər bir tərəfin tənliyini yaza bilərik. CD tərəfin tənliyini yazaq. CD. İki nöqtədən keçən düz xəttin tənliyini yazaq. X çıxılsın. X1 burada 1, Y1 4, X2 mənfi 1, Y2 isə 0 olsun. X çıxılsın X1 1 bölünsün. Mənfi 1 çıx 1 bərabərdir. Y çıxılsın 4 bölünsün 0 çıx 4.
x çıxı 1 bölünsün mənfi 2 bərabərdir. Y çıxı 4 bölünsün mənfi 4. İxtisar eləsək 2, 1. Çarpaz vursaq y çıxılsın 4 bərabərdir. 2x çıxılsın 2. Y bərabərdir. 2x üstə gəl 2. Bu da CD tərəfinin tənliyi oldu. Bütün təpə nöqtələri məlumdur. Bütün tərəflərin tənliyi yazmaq mümkündür. İki nöqtədən keçən düz xəttin tənliyi vasitəsilə hər bir tərəfin tənliyi yazmaq olar.